İyulun 29-da Xaçmaz rayonunda deputat Eldəniz Səlimovun polisi döyərək xəsarət yetirməsi faktı təsdiqlənib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Baku TV-yə bildirilib ki, insident iyulun 29-u gecə saat 12-dən sonra Xaçmaz rayonunun Nabran qəsəbəsi ərazisində deputat Eldəniz Səlimovun qohumuna məxsus yaşayış obyektində qeydə alınıb. Millət vəkili karantin rejimi qaydalarına uyğun olaraq obyektin bağlanmasını tələb edən polis əməkdaşlarına etiraz edərək münaqişə yaradıb. Bu fakt üzrə toplanmış materiallar araşdırılmalıdır. Üçün Baş Prokurorluğun İstintaq İdarəsinə göndərilib. Milli Məclisin İntizam Komissiyasının sədrinin müavini Fəzail Ağamalı baş verən hadisə ilə bağlı millət vəkilinə heç bir güzəştin olmayacağını və məsələnin tezliklə parlamentin müzakirəsinə salınacağını bildirib. Bəzi hallarda bizim həmkarlarımız bütün bunları nəzə almadan müəyyən nöqsanlara və ciddi səhvlərə bəzi hallarda bu cür cinayətlərə yol verirlərsə, bu əlbəttə yol verilməzdir. İntizam Komissiyası bu məsələdə çox prinsipal mövqe tutur və kiməsə bu baxımdan güzəş etmək niyyəti də yoxdur. Milli Məclis öz işinə, payı keçəsinə başladığı dövrdə mən əminəm ki, müzakirə çıxarılacaq və ciddi və ətraflı müzakirədən sonra adekvat addım atıb müvafiq qərar qəbul edəcəkdir. Bu hadisəni kobudluq və deputatın öz səlahiyyətlərindən sui-istifadə halı adlandıran millət vəkili Məlahət İbrahim qızı da həmkarının törətdiyi əmələ görə qanun qarşısında cavab verməli olduğunu düşünür. Bu, heç bir millət vəkilinə, nəinki millət vəkilinə, eləcə də ziyanlıya yaraşmayan bir hərəkətdir və ona görə və o 40 min seçicinin səsi ilə seçilib. O seçicilərinə qarşı da belə bir hərəkət, ümumiyyətlə belə bir hərəkət seçicilərə qarşı da çox böyük hörmətsizlikdir. Belə məsələlərdə bizim bir mövqeyimiz var. Qanunçuluq, qanunun aliliyi və bərabərlik. Millət vəkilinin o belə bir toxunulmazlıq səlahiyyəti var, toxunulmazlıq daha doğrusu toxunulmazlıq hüququ var. O demək deyil ki, özünü kimdənsə də üstün tutmalıdır. Əksinə, millət vəkili adından da göründüyün kimi millət vəkili. Əvvəlcə millət gəlir, sonra vəkil. Yəni bizim hər birimiz əksinə seçicimizin, millətin keşişçisi, xidmətçisi olmalıyıq və möhtərəm prezidentimizin də hərəkətləri bizim üçün nümunə olmalıdır. Ona görə qanun pozulursa da ona adekvat da cavab verilməlidir. İddialara görə deputat hadisə baş verən zaman sərxoş vəziyyətdə olub və Xaçmaz rayon Qeydiyyat və Şəxsiyyət Vəsiqəsi Şöbəsinin polis əməkdaşı Mirzəyev Zaur Cavanşir oğlunu döyərək ona xəsarət yetirib. Qeyd edək ki, Eldəniz Səlimov 55 saylı Xaçmaz şəhər dairəsindən Yeni Azərbaycan Partiyasının namizədi olaraq deputat seçilib. Elvin Güloğlanoğlu, Nurlan Mehdiyeva, Baku TV.